prezident seçkilərində prezident İlham Əliyev 80.5% ilə birinci yeri tutmuşdu. Bu nəticə, bu göstərici bizim üçün gözlənilməz deyildi. Həmçinin onu da qeyd edim ki, Respublikada adətən bu nəticəyə heç kim şübhə eləmirdi. Sadəcə söhbət ondan gedirdi ki, prezident seçkilərində hansı faizlə prezident İlham Əliyev qalib gələcək. Adətən sosioloji sorularda belə hal hesab olunur ki,